Bakıda ikinci fərqli fərdlər konqresi öz işinə başlayıb. Konqresin bu ilki mövzusu autizmdir. Məqsəd ictimaiyyətin diqqətini autizm mövzusuna yönəltməkdir. Eyni zamanda autizmli uşaqların cəmiyyətə inteqrasiya olunmasına töhfə verməkdir. İdarə Əliyev mərkəzində xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün ikinci fərqli fərdlər konqresi öz işinə başlayıb. Autizm spektr pozuntuları mövzusuna həsr edilən bu ilki konqresin məqsədi ictimaiyyətin diqqətini bu məsələyə yönəltmək, belə uşaqların cəmiyyətə inteqrasiya yollarını, adaptasiya imkanlarını müzakirə etməkdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov bildirib ki, ölkədə hər il sağlamlıq imkanları məhdud 600 mindən çox uşaq fərqli sosial müdafiə növlərindən faydalanır. 2019-cu ildə ayrıca autizmli uşaqlar üçün sosial layihə icra olunmuşdur. Bu layihə çərçivəsində 800-dən artıq autizmli uşaqlar üçün reabilitasiya xidmətləri göstərilmişdir. Bu prosesə 8-dən çox qeyri-hökumət təşkilatı cəlb olmuşdur və düşünürük ki, layihə çox gözəl bir əməkdaşlığın nümunəsidir. İnklüziv cəmiyyətin yaradılması istiqamətində vacib layihədir və 2020-ci il ərzində də bu layihənin davam etdirilməsini biz planlaşdırıq. Konqresin məruzəçiləri qismində Yunanıstan, Amerika Birləşmiş Ştatları, İtaliya, Britaniya və Türkiyədən tanınmış mütəxəssislər, autizmli uşaqların valideynləri, eləcə də öz həyat və uğur tarixçilərini danışan autizm diaqnozlu insanlar çıxış ediblər. Məruzəçilər xüsusi qayğıya ehtiyacı olan uşaqlarla davranış tərzi, onların ehtiyacları, bu sahədə dünyada aparılan işlər barədə məlumat veriblər. I've been extremely fortunate in recent years to have the opportunity. Mən dünyanın çox ölkəsində olmuşam, müxtəlif mentalitetə mənsub ailələrlə görüşmüşəm. Müşahidə etdiklərimi Bakıdakı bu önəmli konqresdə bölüşəcəm. Hesab edirəm ki, bu uşaqlara səbirlə, sevgi ilə yanaşmaq lazımdır. Yalnız o zaman uşaqlar öz potensiallarını və imkanlarını nümayiş etdirirlər. Onların cəmiyyətə inteqrasiyası, sosiumda özlərini tanıması birbaşa aldığı təhsilin səviyyəsindən asılıdır. Education and behavioral training support at a very early age. Konqres çərçivəsində əyləncəli proqram da təşkil olunub. Uşaqlar mahnılar oxuyub, oynayıblar. Həmçinin autizmli uşaqların çəkdiyi əsərlərdən ibarət sərgidə nümayiş etdirilib. Mahnı oxumaqdan xoşum gəlir, çıxış etməkdən xoşum gəlir. Çox yaxşı keçdik, yenə də orada yəni oxuduq, biraz fərqliyəm sizdən biriyə mahnısına. Birazcık ona bağlı çıxış etdik. Sonra burada da elə həmçinin burada fərqli fərdlər günündə biz bura gəlməyi çox istədik. Burada gəldik. Çünki danışılmışdı, danışmışdı ki, bura gəlməli. Bütün uşaqlar bir yerdə gəldi. Bu gün biz təbrikdə çox qəşəng mağalı keçdik. Yaxşı keçdik. Burada tələ dostlarda taparaq. İkinci fərqli fərdlər konqresi fevralın 16-sına dək davam edəcək. Konqres çərçivəsində 5 panel sessiya təşkil olunacaq və valideynlərlə mütəxəssislər pedaqoqlar arasında dialoq formasında inklüziv cəmiyyətin genişləndirilməsi mövzusu müzakirə olunacaq. Fərəz Sabirqızı, Fuad Bayramov, Namiq Həsənli, CBC.